Uşaqlar, bugün 3-cü sinif Azərbaycan dilindən səhifə 164-dəki əkinci və oğlu mövzusuna baxacaq. Mövzumuza keçid etmədən öncə hazırlıqlarımız haqqında qısa məlumat verək. Fərdi və qrup şəklində hazırlıqlarımız mövcuddur. Əlaqə nömrəmiz 055-67-55-95. İnstagram hesabımız ibtidai altdan 2 xət, sinif altdan 2 xət, hazırlıq altdan xət, 2 xət. İnstagram hesabımızda izləməyi unutmayın. Uşaqlar, mövzumuzu artıq oxumuşuq, mövzumuzla tanışıq. İndi isə gəlin çalışmaları birlikdə həll edək. Deyir, mavi rəngli boşluğun yerinə hansı söz uyğun gəlir? Gəlin, mavi rəngli boşluq olan cümləni oxuyaq. Özü əyilib nalı yerdən götürdü və şəhərdə onu 6 qəpiyə satıb 2 kilogram albalı aldı. Deməli, nal uşaqlar nədən olur? Deməli, dəmirçiyə, qəssaba yoxsa dülgərə? Uşaqlar, qəssab deməli, ət işi ilə məşğul olan insan deyilir. Yəni, ət kəsən insana qəssab deyilir. Dülgər taxta işi ilə məşğul olan insana deyilir. Nal isə uşaqlar, dəmirdən olduğuna görə, elə bunun da cavabı A bəndi, dəmirçiyə olacaq. Uşaqlar, çalışma 2-yə baxaq. Deyir, atanın aldığı albalının kiloqramı neçiyə idi? Deyir ki, deməli, onun 6 qəpiyə satıb 2 kiloqram albalı aldı. Deməli, 6 qəpiyə 2 kiloqram albalı olarsa, 1 kiloqram albalı neçə qəpiyə olur? 6 bölünsün 2 bərabərdir 3 qəpik olar. Aha, deməli... Burada bizə nə deyir? Bir albalının kiloqramı neçəyədir? Albalının kiloqramı 3 qəpik olur. Keçirik çalışma üçün deyir, hansı atalar sözü hekayənin ideyasına uyğundur? Dəmri isti-isti döyərlər, zərqədini zərqər bilər, saxla samanı, gələr zamanı. Uşaqlar, cavabımız saxla samanı, gələr zamanıdır. Nəyə görə saxla samanı, gələr zamanı? Uşaqlar, deməli, saman quru otdur. Qışda isə bu... Deməli, heyvanların qidasını təmin etmək üçün lazım gəlir, lazım olur. Burada da uşaq deməli, nalı əyilib yerdən götürmək istəmir ki, bu bizim indi nəyimizə lazımdır ki, biz bunu götürək. Ona görə də bu atalar sözü mətnimizin ideyasına uyğun gəlir. Çalışma 4-ü isə şifahi deyəcəyik. Nal nədir? Nal uşaqlar atların ayağına vurulur. Nal hansı heyvanın ayağına vururlar? Atların ayağına. Nəyə görə məhz bu heyvanın ayağına nal vururlar? Çünki uşaqlar, deməli, atdan ta qədim zamanlarda minik vasitəsi kimi istifadə olunmuşdu. Deməli, atın ayağına da nalı ona görə vururlar ki, atın ayağını incitməz. At çox hərəkət eləyir. Altındakı nal isə onun ayağını daşdan, kəsəkdən qoruyur. Yəni, at sırf minik vasitəsi kimi istifadə olunduğu üçün atın ayağına nal vurulur ki, onun ayağını deməli, daşdan, kəsəkdən qorusun. Uşaqlar, tapşırıq 4-dən də bu qədər. Keçək o birisi çalışmalarımıza. Uşaqlar, baxırıq çalışma 5-ə. Deyir ki, mətnindəki hadisələr arasındakı zərf nəticə əlaqəsini müəyyən etməklə cümlələri tamamlayın. 1. Uşaq əyilib, deməli, nalı götürmək istəmədi. Nal sözünü 2 dəfə yazmışım. Aha, uşaq əyilib nalı götürmək istəmədi. Ona görə də ata özü əyilib nalı götürdü. İkinci cümlədə isə yolda ata əlindəki albalları bir-bir yerə salırdı, çünki oğluna dərs vermək istəyirdi. Nəyə görə? Çünki oğlum nalı vaxtına götürsəydi, o özü albalını dəyişib, atası ona başa salacaqdı, izah eləyəcəkdi, o özü verib dəmir albalını alacaqdı. Albalıya görə, yəni bütün yol boyu əylə-əylə qalmayacaqdı. Çalışma 6-ya keçir uşaqlar. Çalışma 5-dən bu qədər. Səbəb nəticə bildirən cümlələr müəyyən et. İkinci sütunda nöqtələrin yerinə müvafiq olaraq çünki və ya ona görə də sözlərini əlavə et. Uşaqlar, birinci cümlədə deməli belədir. Reyhan xala çətirini götürməmişdi. Ona görə də yağışda islandı. İkinci cümləmiz, atamın eynəyi işdə qalmışdı.
Deməli, ona görə də çəbəndi. Qəzet oxuya bilmədi. Üçüncü cümlə. Meşədə çoxlu göbələk var idi. Çünki çoxlu yağış yağmışdı. Dördüncü cümləmiz. Hava çox isti idi. Deməli, hava çox isti idi. Ona görə də biz çimərliyə getmək qərarı aldıq. Abəndin yazacaqsınız. Beşinci cümlədə mən qartopu oynamadım. Çünki əlcəyim evdə qalmışdı. Çalışma altıdan da uşaqlar bu qədər. Uşaqlar, baxaq çalışma 7-yə. Yeri gəlmişkən qeyd edək ki, burada deməli qayda qeyd olunubdur ki, səbəb-nəticə əlaqəsi. Biz bu artıq videomuzu paylaşmışıq. Qayda videomuza baxıb çalışmaları daha rahat yerinə yetirə bilərsiniz. Çalışma 7-də deyir ki, nöqtələrin yerinə müvafiq olaraq səbəb və ya nəticə sözünü əlavə etməklə cümlələri oxu. Hər bir qaydaya uyğun cümlə qur və səbəb-nəticə əlaqəsini müəyyən et. Birinci cümlə deyir ki, iki cümlə arasında, çünki sözü işləndikdə birinci cümlə, ikinci cümlə nə bildirir? Birinci cümlə uşaqlar nəticə, ikinci cümlə səbəb bildirir. Gəlin elə bayaq yazdığımız çalışmanın üstündə aparaq. Deməli, iki cümlə alırsa, çünki yazılarsa. Mən qartopu oynaya bilmədim, çünki əlcəyim evdə qalmışdı. Nəticəsində bu qartopu oynaya bilməyib. Səbəbi nə idi? Əlcəy evdə qalmışdı. Yəni, birinci tərəf oldu nəticə, ikinci tərəf oldu səbəb. İkincidə deyir ki, iki cümlə arasında ona görə də odur ki, ifadələr işləndikdə birinci cümlə olur səbəb, ikinci cümlə olur nəticə. Deməli, aha. Ona görə də işlədəcək. Deməli, atamın eynəyi işdə qalmışdı. Bu səbəb nəticədə nə olur? Deməli, qəzet oxuya bilmədi. Atasının eynəyin işdə qalmaq olur səbəb. Qəzet oxuya bilməmək olur nəticə. Çalışma 7-dən uşaqlar bu qədər. Keçirik çalışma 8-də deyil. Şəkillərə bax və cümlələr tamamla. Birinci cümlədə deməli uşaqlar görürük ki, natiq çantasını zorla dartır. Natiq güclə yeriyirdi, çünki çantası ağır idi. İkinci cümlədə Rasim çox qüvvətlidir, çünki idmanla məşğul olur. Üçüncü cümlədə Samirə çəhrayı rəngi çox sevir, ona görə də çəhrayı rəngdə don geyinir şəklində işlətməliydik. Uşaqlar, çalışma 9-u isə deməli, sağlamlığın səbəbin hekayə qısa şəkildə oxuyursunuz, sonra çalışmanı edirsiniz. Biz artıq oxuyub etmişik, izah eləyək siz yenidən ya da videonu saxlayıb oxuyub davam edə bilərsiniz. Deyir verilmiş 4 cümlədən səbəb-nəticə əlaqəsi ilə bağlı 2 cümlə müəyyən et. Həkim Məhəmməd Peyğəmbərə şikayətlənirdi, çünki həkimə heç kim müraciət etmirdi. Deməli, nəticəsində nə oldu? Deməli, gəlib şikayətlənir ki, deməli, nəticəsində Məhəmməd Peyğəmbərin yanına gəlib. Gəlməyinin səbəbi nədir? Heç kimin həkimə müraciət etməməsi. İkinci cümləyə baxırıq. Bu ölkədə adamlar lazım olandan artıq yemirdilər. Bu nədir? Deməli, nəticəsi ona görə də burada... Deməli, yaşayanlar sağlam idi. Daha doğrusu, bu səbəbi də artıq yeməmək səbəbi olur. Nəticəsində də sağlam olurlar uşaqlar. Bugünkü dərsimizdən bu qədər, tapşırıqlarımızdan bu qədər. Kanalımıza abunə olmağı, videomuzu bəyənmək və videomuzu öz sinif yoldaşlarınızla, dostlarınızla paylaşmağı unutmayın. Növbəti dərslərimizdə görüşənə qədər. Hələlik uşaqlar!